Hər kəsi salamlayıram Məhəmmədlidən. Məhəmmədlidə əsas yoldan, marşrut xətti ilə hardasa bir 300 metr aralığında, 350 metr aralığında belə səliqəli balkonlu 4 otaqlı evdən sizi tanış etməyə gəlmişəm. Evin qiymətini elə istəyirəm ilk öncədən qeyd edim. Kimin büdcəsinə uyğundursa videomu sonacan izləsinlər. Yəni intizarda saxlamaq istəmirəm, yəni alıcıları və yaxud da izləyənləri. Hər büdcəyə uyğun satışda evlərə olmağına baxmayaraq, gördüyünüz bu səliqəli, 4 otaqlı, kupçalı, balkonu geniş olan ev 90 min manatdan çıxır satışa inşallah. 90 min manatdan. Real alıcıya qiymətdə endirim də var, olacaq. Mətbəxdən balkona çıxışı var. Balkon da genişdir. Kvadrat superdir, yəni genişdir. 4 otaq, 1 mətbəx, koridor, hamam ayaq yolu və balkondan ibarətdir. Mətbəxdən balkona çıxış var, təkrar kimi olmasın. Mətbəxti də genişdir. Solda evin qonaq otağı mövcuddur. Maşallah, qonaq otağı da superdir, yəni kvadratı genişdir. Yataq otağı. Burada ikinci yataq otağı mövcuddur. Otaqlar superdir, genişdir. Üçüncü yataq otağı. Ay maşallah. Hamam ayaq yolu. Dostlar, qiymət 90 min, sənəd paket kupça, ipotekaya tam yararlı. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Fikir ciddiliyi varsa mənimlə əlaqə saxlayın.